Zərəqanda bir nəfərin ölümü, iki nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası qeydə alınıb. Hadisə rayonun Binnətli kəndində baş verib. Axtafa rayon sakini Nizami Əhmədov idarə etdiyi qaz markalı minik maşını maniyə çıxması nəticəsində avtomobildə yanğın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri cəlb olunaraq yanğını söndürüb. Qəza nəticəsində avtomobilin sərnişini Axtafa rayon sakini 55 yaşlı Bəhruz Salahov hadisə yerində ölüb. Sürücü Nizami Əhmədov və sərnişinlər Axtafa rayon sakinləri Südabə Hacıyeva və Gülüstan Əhmədova Beyləqan Mərkəz rayon xəstəxanasına çatdırılıb. Gülüstan Əhmədovanın vəziyyəti ağır olduğundan reanimasiya şöbəsinə yerləşdirilib və paytaxtdan həkim qrupu çağırılıb. Şalə Bayramlı, Şamxal Cəlloğlu, Səs TV, Beyləqan.